Xarici İşlər Naziri Ceyhun Bayramov Türkiyə Prezidentinin baş müşaviri Akif Çağatay Kılıçla görüşüb. Bu barədə Xarici İşlər Naziri ilə məlumat verilib. Azərbaycan və Türkiyə arasında Şuşa bəyannaməsinə əsaslanan müttəfiqlik əlaqələrindən və regional formatlar çərçivəsində əməkdaşlıqdan məmnunluq ifadə olunub, beynəlxalq təşkilatlar, xüsusilə də Türk Dövlətləri Təşkilatı çərçivəsində birgə səylərin daha da genişləndirilməsinin zəruriliyi vurğulanıb. Bununla yanaşı Ceyhun Bayramov kommunikasiyaların o cümlədən Zəngəzur dəhlizinin açılmasının vacib olduğunu bildirib. Sülh və sabitliyin təminatı üçün Ermənistanın ölkəmizin ərazisindən qanunsuz silahlı birləşmələrini çıxarmasının və təhrikçi addımlardan çəkinməsinin zəruri olduğu qeyd olunub. Görüşdə həmçinin qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparılıb deyə nazirlikdən bildirilib.